Müəlliflə tanışlıq. Məmməd Namaz. Məmməd Namaz uşaq ədəbiyyatı sahəsində səmərəli fəaliyyət göstərən istedadlı şairlərdəndir. O əsərlərində təbiətin gözəlliklərini sevə-sevə qələmə alır, təbii, yadda qalan lövhələr yaratmaqla Azərbaycan təbiətini uşaqlara sevdirməyi qarşısına məqsəd qoyur. Şair vətənin başı qarlı dağlarından, zümrüd meşələrindən, nəğməli çaylarından, səfalı yaylaqlarından məhəbbətlə söz açır. Məmməd Namazın yaradıcılığında ən yaxşı cəhətlərdən biri onun xalq yaradıcılığından yaradıcı şəkildə bəhrələnməyi bacarmasıdır.